Heç nə ala bilmirəm, onun görə ki, hər şey bahadır, gücüm çatmır, özüm də araba sürürəm. Bazarda hər şey ot tutub yanır. Bəs necə keçirəsiniz? Nə bilim, ay bala, indi bir təhər axırı uşaqların gözünü yığmaqdan ötəri nəsə alacam da, gücüm çatanı alacam. Yox, hazırlaşmışam, amma elə şeylər var ki, almışam, elə şey var ki, ala bilməmişəm. Çalışmışam ancaq 70-80% almışam istədiyimi. Niyə ala bilməmişsiniz? Pensiyoner adamıq ona görə. Mən özüm 22 il buğaltır işləmişəm. Bazar iqtisadiyyətində, məhsulların qiymətinlə hal-hazırda verilən müavinət pensiya heç cür uyğun gəlmir. 220 manata nə alacağım mən? Pensiyonerim. İstədiyini almaq üçün gərək mənə dövlət minimum 4-500 mana pensiya versin. Bax, buna görə də çıxıb mən 66 yaşımda əllərim bu kartof satıram. Niyə? O pensiyayla mən yaşaya bilmirəm. Çox zəifdir, alıcılıq çox zəifdir. Bir gün çıxırıq, 5 gün çıxa bilmirik, alıcılıq çox zəifdir. İnsanlarda maddiyyət zəifliyir ona görə. Əhalinin imkanı da var, imkansız da var. Maşallah, alışveriş də yaxşıdır, güclüdür. Pomidorların ucuzu da var, baharısı da var. Kasıb üçün də var, imkanı üçün də var. Belə az azalır, hamı az azalır. İstədiyi qədər. Yetərin qədər alırlar da, yəni ki, artıq almağın nə ziyanı var, xeyri var ki, belə artıq alsınlar, ziyanləsinlər, yaxşıdır hər şey. Hər şey gözəldir, hər şey əladır. Hər kəs öz büdcəsinə uyğun ədədlə də olsa, təbii ki, biberini də, badımcanını da, yaxud da ki, seçənəklər kimə nə məxsussa süfrəsi üçün ala bilir. Ədədlə, mən söyləsəydim, yəni çox nadir hallarda görürsən ki, bir torba verirsən ki, ala, fərqinə varmadan al çək. Yəni belə bir şey deyim, ədədlə alırlar, 10 dənə badımcan alırlar, 10 dənə biber alırlar. Almışam istənilən qədər, özümə lazım olan qədər almışam. Yaxşıdır, bazarda da qiymətlər yaxşıdır, normaldır. Hər şey almaq olur, yaxşıdır. Bugünkü gündə maddiyyətimiz aşağıdır, bu təbiidir ki, bunu əhalinin 70-80%-nə aiddir ki, istədiyini heç vaxt ala bilmir, nəinki bayramlarda. Necə, Allah hökumətimizdən razı olsun, biz şərait qurub bu bazarda, gəlirik, balalarımızı saxlayırıq, uşaq pulu vermir, bir şey deyir, uşaqları içəmizə biz kömək eləyirik uşaqlarımıza, saldat bu əldirik, onlara kömək biz eləyirik. Mənim kimi nənə iləşib, onun üçün qazanç eləyir, neynəsin, harada qazansın o mənim balam, o uşaq heç sadə alınmır. Mənim kimi nənə əyləşib burada qazandan verirəm ona. Bayram ruhiyyəti yoxdur. İndi ona görə də məhəl kasıb yaşayır. Heç kimdə pul yoxdur, para yoxdur. Ancaq öz başımızı dolandırır və cəmiyyət. Valla deyəndi, mən gedib 17 manata quzu ətə alan varam öz büdcəmə. Nəyə gücüm çatır, onu alıb giyirəm. Nə olsa, yəyib işgəni alacaq, almayanda, olmayanda baxacaq. Sonra, sizə good man abay, bədəbədi, good bye, English voice, hələlik. Çox sağ olun.